Hər vaxtınız xeyirli olsun. Xırdalanda dayanacağa, məktəbə yaxın belə bir 4 otaqlı 2 mərtəbəli həyət evi satışdadır. Ev tam təmirli vəziyyətdədir. Evin də torpağında sənədləri var. Bura evin həyəti, isitmə sistemi kombi sistemidir, zirzəmisi var. Kombi aparat üçün də yeri hazır vəziyyətdə saxlanılıb. Kommunal xətlərin hər biri çəkilibdir. Kanalizasiya sistemi mərkəzi kanalizasiya sistemidir. Evə daxil olduqda dəhlizi, ikinci mərtəbəyə qalxmaq üçün pilləkəni və pilləkən altında da bax belə bir qardırob yığılıb. Sol tərəfdə belə bir zal otağı yerləşir. Geniş və işıqlı bir zal otağı. Burada mətbəxi. Bura isə hamam otağı. Bir daha qeyd edim ki, evin də torpağın da sənədləri tam qaydasındadır. Notarial qaydada alqı-satqıya gediləcək və ipoteka ilə də bu evi asanlıqla əldə etmək olar. İkinci mərtəbədə 3 yataq otağı yerləşir. Burada bir yataq otağı. Görünür ki, ev tam təmirli vəziyyətdədir. Burası isə ikinci bir yataq otağı. Geniş və işıqlı bir yataq otaqlarıdır. Burası üçüncü bir yataq otağı. Evin başlanğıc qiyməti 95 min manat deyilir. 95 min manat və qiymətində də endirim olunacaqdır. Burası isə hamam otağı. Onu da qeyd edim ki, satışda 5 otaqlı 2 mərtəbəli evlər var ki, onların da qiyməti 98 min manatdır və 75 minə 3 otaqlı, geniş otaqlı həyət evləri də var.